Nizeler parçalayan beyler, besli
Thank you.
Oh, my.
Hey!
Oh,
بالأبد فات أن لا رزقك حتى رجاهنا أم بفديك يا الله Xəstələrimizə şəfay acil inayət eylə. Amin. Xuda və pərmədiqar aləm, ölənlərinizə rəhmət, xəlanlarınıza həqqə hidayət eylə. Amin. Evladı olmayanlara absensə evlad qərar ver. Amin. İş yeri olmayanlara halal ruzi qismət eylə. Amin. Xuda və pərmədiqar aləm, o ki, qərib yerdə evladları var, yol göstərirlər, onlara səhər-səlamat evlərinə qayıtlar. Amin. Xuda və pərvərdigarə, bizi məscidlərdən, məscidlərimizə ayrı salma. Amin. Bizi əhl-i beytdən, əhl-i beytimizə ayrı salma. Amin. Xuda və pərvərdigarə, aləm, bu məclisi bizə axır qərar vermə. Amin. İmam zamanı hazırın təcil edər. Amin. Və bil-Fatihə, Allah Allah cavab versin. Amin inşallah.